zorla kayserlik eden 30'dan çox qadın azad edilib. Türkiyənin Ankara və Muğla şəhərlərində polis geniş miqyaslı əməliyyat keçirib. Aznews az xəbər verir ki, əməliyyat zorla qadınları fahişəliyə məcbur edən qruplaşmaya qarşı təşkil edilib. Nəticədə 9 şübhəlidən ikisi həbs edilib. Binalara basqın edilərək zorla fahişəlik edən 30-dan çox qadın azad edilib. Təşkilata liderlik edən Aytən Aksüt polis tərəfindən saxlanılıb. Məlum olub ki, qadınlar gün ərzində 60-70 kişi ilə yatmağa məcbur edilib və aylıq 20 milyon TL qazanıblar. Zərər çəkmişlərin hər biri hədə-qorxu ilə qadının Muğlada aldığı 5 mərtəbəli binada işlədilib. Dəstə başçısı olan qadının Muğlada olmasına baxmayaraq Ankaradakı məkanını kamera vasitəsilə izlədiyi də məlum olub. Polisin keçirdiyi əməliyyatın görüntülərini sizə təqdim edirik.